Esselamu ala veliyyillahi ve habibih. Allah'ın salamı olsun Allah'ın velisine, onun yer üzerindeki nümayəndəsinə. Esselamu ala xəlilillah ve necibih. Allah'ın xəlili olan, dostu olan ve seçilmiş bəndələrindən olan imamına salam olsun. Esselamu alel Hüseynil mezlumi şehid. Şehid olmuş, mezlumcasına şehadətə qovuşmuş imama salam olsun deyə. Salam ola o şehid-i səid-i sərməstə ki qurdular şəb-i həftin kecavələr üstə. Salam ola ağamın əllərə düşən əlinə. Salam ola ağamın qəflətən sınan belinə. Salam ola ağamın səngisar olan başına. Sidada şamə tərəf rəhsifar olan başına. Salam şimrin əlində qalan yaralı başa. O halda xeymələrə nacıran baxan ağam.